Akşamınız xeyir, akşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Planet Barney İz Baku studiyasının istehsalı olan Gülüş Yığmasının 27-ci buraxılışına baxırsınız. Hə, dostlar, heç adamın inanmağı gəlmir ki, bugün bazar günüdür. Şənbədir. Necə? Şənbədir. Xeyir dostum, bugün bazar günüdür. İş burasındadır ki, martın 7-si 321-ci ildə Roma imperatoru Konstantin ilk dəfə olaraq bazar gününü istirahət günü kimi elan edir. O vaxtlar həftənin bütün günləri iş günü idi. İnsanlar yalnız axşamlar istirahət edərdi, amma imperator yeyib içməyi çox xoşlayırdı. Ona görə də o, istirahət üçün bütöv bir gün ayırır. Bütün yeyib içənlər və istirahəti xoşlayan insanların adından həmin imperatora öz təşəkkürümüzü bildiririk. Düz 103 il bundan əvvəl məşhur Norveç səyyahı Amundsen bütün dünyaya Cənub qütbünü kəşf etdiyini bəyan edir. Qeyd edim ki, Cənub qütbü yer üzündə yeganə yerdir ki, orada Azərbaycanlı hələ olmayıb. Ora Azərbaycanlı əyağı hələ dəyməyib. Düzdür də, nəyimizə lazımdır? Axı, orada alver yoxdur. Sabah, bəli, sabah martın 8-i beynəlxalq qadın günüdür. Əziz kişilər, bu sabah olacaq. Bugün isə kişilərin beynəlxalq hədiyə alma günüdür. Fürsətdən istifadə edib bütün kişilərə səbir və hədiyə seçimində uğurlar arzu edirəm. Sizə isə, əziz qadınlarımız, arzum budur ki, ilin 365 günü məhz 8 mart qadınlar günü kimi keçsin. Təbrik edirik sizi, əziz qadınlarımız. Və əlbəttə ki, verilişimizə klassik gülüşçülərimizlə başlayırıq. Bəli, Planet Barney İz Bakunun aktyorları ilə. Beləliklə, siz mənzilləri qaz və kupçe ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə Gülüş Yığmasının 27-ci buraxılışına baxırsınız. Mətiş, ay Mətiş, sən dünyanın ən yaxşı qadınısan. Mətiş, səndən yox deyə, bir dənə sən, bir dənə, eşidirsən, Mətiş. Qonşu, ay qonşu, xeyr olar, hay küs almışsan, hə? Mətiş, dünyanın ən xeyrxah qadınıdır. Mətiş, çox sağ ol, hər şeyə görə çox sağ ol. Haa, başa düşdüm, aşıq olmuşsan, hə? Vurulmuşsan, hə? Yox, hə? Ayrılmışam ondan. Nəhayət ki, boşandım. Artıq canım qutardı ondan, başa düşürsən. Mətiş, bir dənə sənə, bir dənə. Sağ ol, mən getdim. Sağ ol. Usta, biz axı belə danışmışdıq ki, iki həftiyə siz təmiri qutarırsınız. Nə oldu bəzi? Məllim, neyini? Ustalardan biri xəstələnib. Ona görə işimiz gecikir. Mən heç nə bilmirəm. Mən həftənin axırı ailəmlə köçməliyəm Yeni Bakıya. Aydındır. Aydındır deyirəm. Nəzəni qutarım, mən getdim. Neyiniyək? Neyiniyəcəyək? Gələk xalama, umumə, köməyə çalmaq. Başqa çarəmiz yoxdur.
İnşallah. Haloğlu, xariş edirəm bizə kömək elə də. İki gündən sonra evin yiyəsi ailəsi ilə köçməlidir Yeni Bakıya. İşimiz də görürsən, nə tökülüb qalıb. Yaxşı. Mərbələ, cinayət işi nömrə 123. Təqsirləndirilən şəxsin əmlakı müsadirə olunmaqla 7 il azadlıqdan məhrum edilsin. Nə oldu? Niyə dayandın? Oxu da. Mən başqa cürə bacarmıram axı. Cinayət işi nömrə 45. Təqsirləndirilən şəxsin əvvəlki residivlərini nəzərə alaraq məhkəmənin qərarına əsasən 15 il azadlıqdan məhrum edilsin. Əla. Belə getsə, axşama kimi işimiz qurtarar ki. Sakin, sakin. Zalda tam sükut yaradın. Sakin dedim. Burası da Yeni Bakıya köçməyimizi qeyd edirik. Ona görə biraz diskotekə burada yaratmışıq. Samir! Gəl də, qəqəş, gəl! Gəlirəm, də qoy qonşu gəlim, görüm nə deyir. Eşidirəm. Təbii ki, deyirəm. Sağ ol. Düz eləmişsiniz ki, Yeni Bakıdan ev almışsınız. Amma gecdir axı. Düzgün deyil, musiqiyə o qədər qol vermişsiniz ki, uşaq yata bilmir. Uşaq yata bilmir? Xeyr. Bir dəqiqə. Buyurun, xanım. Bu mənim. Küçük oğlumdur. Görürsünüz, mışıl-mışıl yatır. Musiqi zat ona təsir eləmir. Götürün bunu. Götürün, götürün. Yavaş ol. Sağ ol. Yaxşı ki, Yeni Bakıda belə gözəllik salonu var. Saçlarımın rəngini biraz açmaq istəyirəm. Siyah bir olsun, blondinka kimi. Baş üstdən eləyərik. Mümkünsə biraz tez olun, tələsinə toya gedirəm. Xanım, çalışaram, amma tez alınmayacaq. Saçlarınızı yumaq lazımdır. Sonra isə açıq rəngə boyamaq lazımdır. Kimya eləmək lazımdır, sonra da saçlarınız qurumalıdır. Bu da bağ tələb edir. Mümkünsə biraz tez. Xanım, çalışaraq, amma tez alınmayacaq. Söz verə bilmərəm. Saçınız çox qaradır. Açıq rəngə boyamaq üçün çox vaxt tələb olunur. Bura bax! Sənə dedim ki, vaxtım yoxdur. Toya gedirəm. Yaxşı. Buyurun, xanım. İstədiyiniz kimi saçlarınız oldu açıq rəngdə. Özü də tez, lap tez. Gedə bilərsiniz. Salam, ay qonşu, necəsən? Əleyki salam, yaxşı olasın. Qulaq az, xeyr ol, özün gəldim sən marketə. Adətən arvadı göndərsən axı, hə? Arvad marketə gələndə az qala kassiri də alıb evə gətirsin. Həm də rahatdır axı, evin altında həm market, həm də gözəllik salonu. Demə, demə, deyirəm, bu Yeni Bakı var, sakinləri üçün hələ şərait yaradıb ki, gəl görəsən. Bax, evimdə qaz cür yanır. Başımın altında da kupçı. Yaxşı. Gedin biraz meyvə alın, görüşərik. Oldu qonşu, sağ ol. Salam xanım. Sağ. Pomidor neçədir? 2 manata. 2 kilo verin. Xiyar neçədir? O da 2 manat. 2 kilo da xiyar verin. Alma bəs neçədir? 550 manat. 550 manat? Nə baha? Zatı təmiz Amerikanındır. Verim? Verin baxın. Buyurun. 550 manata bu çox bahadır, ala bilmərəm. Həm də ki, bir tərəfi dişlənib. Əziz dostlar, gülüş yığmasının bu üzvü ağır çəkidə
çıxış etsə də, onu ağır-ağır yox, gürültülü alqışlarla qarşılayırlar. Beləliklə, arenaya Photoshop xəbərlər Azər Məmməzadənin təqdimatında gəlir. Axşamın xeyir, Tahir. Salam, hörmətli tamaşaçılar. Həməşə olduğu kimi bugün super Photoshop xəbərləri sizə təqdim edəcəm. Baxaq, əziz dostlar. Hər gün saat 6-dan sonra yağ yiyən maşın bir neçə ilə bugünə düşüb və artıq çəkidən əzab çəkir. Azərbaycan diyetoloqlarının növbəti uğurlu kəşfi. Belə ki, onlar arıqlama üçün yeni cihaz icad ediblər. MDB ölkələrinin birində məmur özbaşınalığı o həddə çatıb ki, Səhiyyə Naziri öz itini xəstəxanaların birinə baş həkim təyin edib. Aparılan araşdırmalara görə, kompüter mütəxəssisləri bir-biri ilə evləndikdən sonra onların toy axşamı bəs belə keçir. Şov biznes xəbərləri. Bugün Toppuş bacı ilə Almaz Ələskərova bir avtomobildə şəhərə gəzintiyə çıxıblar. Şimali Koreya idmançılarının London Olimpiadasında uğursuz çıxışından sonra qorxusundan vətəni qayıtmayan idman naziri indiyə kimi gizlənmə məcburiyyətində qalıb. İdman mütəxəssisləri belə bir qənaətə gəliblər ki, üzgüçülük üzrə ən yaxşı məşqçi akuladır. Siz Photoshop xəbərləri izlədiniz. Xüsusi olaraq gülüş yığması üçün. Əziz dostlar, yığmamızın bu üzvü daim tələsir. Tələsir ki, sizi güldürsün. Ona görə də o həmişə ayaq üstədir. Qarşılayın, ayaq üstü gülüş Fərdə Aminin təqdimatında. Kim? Necə təqdim elədim səni? Əla, möhtəşəm. Düzdür, nə qədər də çalışsaq səmimi görsənə, 8 mart ərəfəsində kişilərin ən narahat günləridir. Çalışacağım onların nümayəndəsi kimi, onların ürəyindən gələn bütün gözəl sözləri xanımlarımıza çatdırım. Bu stand-up-da? Bəli. Gəlin, baxaq. Yenə bir süni gülüş sonda. Bayramımız mübarək olsun. Bəyək elə Tahir qardaşımıza da dedim, bayramınız mübarək olsun. Elə onunla da bizim bayramlar bitdi. Yəni, xoş sözlər bitdi. Çünki mən reallıqlara söykənən söhbətlər eləyəcəm. Həqiqətən də bilmirəm bu kişilərdən nə istəyirsiniz, ona hələ başa düşə bilmirəm mən. Biz kişi olaraq onların hüquqlarını qorumaq məncə düşür mənə. Qalustuku taxtız, taxtız, gözəl, əla. Şalvarı geyindiz, geyindiz, çox gözəl, əla. Qəbul eləyir, rubaşqaları geyindiz, çox gözəl. Aha, əladır. Kepqaya kimi qoyduz, qoyduz, əladır. Qurban olum sizə, bir dəfə bizlərdən biri gəlib deyib ki, o mini yubqanla kosmetikavı verir, bir dənə ad günü var, gedim ora, deyəm, gəlim. Demişik, deməmişik ki. Bizdən də var, biz ki, nəfər elə deyənlər var. Onlar da ki, oturub ağınla düşünüblər ki, ömür boyu mən kişi olub dərd çəkincə qoy, qadın olum, mənim dərdimi çəksinlər də. Onlar sadəcə o tərəfdən biraz canlarını qutarıblar. Baxın, toy günü hər şey bilinir. İşinə tər qururlarsa, və göstərə-göstərə qururlar, biz də saflar, heç nə başa düşmürük. Baxın, qapıdan girirlər, gəlin, ağ geyinib, bəy qara. Qutarlı yəni, qardaş, kostyumda bax, hesabını götür ki, bundan sonra nə olacaq? Və baxın, toyların 90%-də bəylərə baxın, onun indi heç nə anlamır yəni, bu nədir? Doğrudan şifrin, xanımlar hamısı oynayırlar, əla, xüsusən qız evi, bir fırlanmaq fırlanır, oğlan belədir, yəni, nədir yəni, bitti mi yəni, hər şey bitti mi? Və səhəri üstündən bir həftə keçməmiş, xanımın dediyi ilk sözdən biri bu olur. Daha 5-10 gündə demirən ki, xətri və dəyər, bu evdə öl, bunu dəyişmək lazımdır. Nə oldunuz? Ən yaralı şey də odur ki,
ömrü boyu, yəni nişanlı vaxtı, tanışdıq vaxtı, toya kimi sənlə, məsəl üçün, milli parkımızda əhqabının dabanı çıxır, pirəşki yiyə-yiyə sevgi məhəbbətdən dən vuran adam ki, yəni, bir quru çörəyimiz olsun, bir başımızı soxmağa daxmamız olsun, ürəyim, ölən günəş mi sənlə varam deyən həmin o xanımın mədəsi, toyun sərisi, qoyun ətindən başqa heç nə qəbul eləmir. Ancaq qoyun əti malatı toyuq, qoyun əti malatı toyuq, biz gözləyin da bir. Alimlər subut ediblər ki, keçəllik sırf əsəbdəndir. Mənim qabağıma bir dənə keçəl qadın çıxmıyor. Yazır kişilər, tüh də qalmayıb, genə əl çəkmirsiniz. Qadınlar bir müəmmadır, müəmma. Yəni, nə qədər işləyirsən işlə, nə qədər qazanırsan qazan. Evə 1500 manatlıq bazarlıqla girdin. Kipriyim hansı gözümdə dürəyim? Onu tapa bilməsən? Heç nə. Yəni, sənin o bazarlığın zaten hamısı qalsın özü var. Lazım deyil, ehtiyac deyil. Belə bir şey var hələ. Yəni, kürəyimi qaşı. Həmin vaxtı kişilərin həyəcanı üzündən sezilir yəni. Yəni, o tapa biləcəm görəsən, çünki bilir ki, tapa bilməsə, qırğın düşəcək. Yəni, sən tapa bilmədinsə, vəssalam. Qaşıya-qaşıya belə bir sifətə baxmalar var ki, tapdığım, tapmadım. Yazıq kişilər, canan kişilər. Yəni, bunu atalar əvvəldən deyib. Yəni, biz onu başqa şeylərə bağladıq. Atalar deyib, mart gəldi, dərd gəldi. Nənələr bu haqda ümumiyyətlə heç də deməyiblər. İşi əvvəldən qurublar. Biz saflarda inana-inana gedirik. Niyə görə uşağın çox, ananı çox istəyir? Çünki kevd olmur, beynin yeyir uşağı. Filan şey istədim, almadı. Filan şey istədim, almadı. Sən qoyursan ki, uşağa bir vaxt qoyursan ki, uşaqsından əs alın. Biz yazıq kişilərin evdən çıxmağı nədir? Bir də bir o sudur. Attın sağ, sol, tutardı, getdi. Yalla, çıxaq, gözdə, saat yarıma çıxıram. Zülümdür. Evdə sarı saçla qoyub gedirsən, gəl gözdə, sap sarı saçla. Nə oldu? Çörən pulun verdiyin, neyin bəq, deyil, keç qonşunun arvadına bax. Ayə, bir dayanın da, bir gözləyin da. Ən maraqlı məqamlardan biri-birisindədir. Bütün ömrü boyu, bax o, hansı ki o qara kostüm artıq yavaş-yavaş yaşamağa başladığın devirlərdə, həmşə gözün qabağından kaset gəlib keçir, disk, toyun diski. Yəni, bir daha istəyirsiniz yığaq, orasına bir də baxaq yəni. Tam adam, buyursun, valideynlər evlatlarına xeyr dua versinlər. Buyurun, gözləriniz aydın olsun, gözləriniz aydın olsun. Və qaynananın və qaynatanın çıxışı. Tam qaynanadan başlayaq, ən yaralı mövzudur bu. Qızım, gözlərim dolur. Ay qızım, xoşbəxt ol. Mən çox sevinirəm ki, sən bu ailəyə qismət oldun. Bir-biriz od olanda, bir-biriz su olun. Əsas xoşbəxtlikdir qızım, bir-birizdən müqayət olun. Stopa qoyursan, deyirsən yalancının. Dünən o nə idi? Ömrü boyu yaşatdığın nədir? Sözsüz bunların hamısı zarafatdır deməyimi istəyirsiniz. Təəssüflər olsun ki, sizin də həqiqətlər çoxdur. Fərdə amin, bayramınız mübarək. Siz olaraq girişiniz üçün. Beləliklə, mənzilləri qaz və kubçə ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığması davam edir. Əziz dostlar, yığmamızın növbəti üzvü özünə yeni, çoxlu cibləri olan bir kostyum tikdirmək istəyir. Çünki haqqında danışdığı əşyaları gəzdirmək üçün onun çoxlu cibləri olmalıdır. Buyursun, sərbəst gülüş ustası Cabir İmanov. Tahir, mən də bütün təbriklərə qoşularaq bizim qadınlarımızı bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Beynəlxalq Qadınlar Günü ərəfəsində mən sizə qadınların ən çox sevdiyi əşyalardan olan Şvabradan danışmaq istəyirəm. Çünki Şvabranı yalnız ev təmizliyi üçün yox, idmanla məşğul olmaq üçün də istifadə etmək olar. Misal üçün, əgər sizin evinizdə iki dənə Şvabra varsa, siz onlarla, bax belə, avar çəkmə idmanı ilə məşğul ola bilərsiniz. Əgər sizdə bir dənə Şvabradırsa, onda xokkey idmanı ilə də hop, məşğul ola bilərsiniz. Və nəhayət, nizə atmaq istəyirsinizsə,
Çox gözəl idman növüdür. Şvabranı, bax, belə gözəl. Hop! Çoxları bilmir ki, hər bir insanın əvəz olunmaz atributu olan mobil telefonunun yaradılmasının səbəbi məhz şvabr olub. Bəli, bəli. Təsəvvür edin, oturmuşsunuz evdə, televizora baxırsınız və yuxarıdakı qonşu səs-küy salıb. Mobil telefonlar hələ icad olunmayıb, şəhər telefonu isə başqa bir otaqdadır. Bu an sizə yalnız şvabra kömək eləyə bilər. Şvabra axı həmişə yanınızdadır. Şvabranı qaldırıb tavana bir-iki dəfə belə vurursunuz, qonşu da o an sakit olur. Və yaxud da istəyirsiniz qonşudan bir siqaret almaq. Çıxırsınız balkona, sadəcə olaraq şvabra ilə onun pəncərəsinə döyürsünüz, bu an siqaret artıq sizindir. Beləliklə, şvabra ən gözəl rabitə vasitəsidir. Ucuz və keyfiyyətli. Bundan əlavə, şvabra televiziyanın inkişafı üçün çox vacibdir. Çünki bəzən kanallar pis göstərir, antenanı yuxarı qaldırmaq lazımdır ki, kanal yaxşı göstərsin. Aha, gördünüz? Bunun üçün çoxları evin damına qalxır. Amma əlinizin altında şvabra olsa, bu məsələni yerinizdə otura-otura həll edə bilərsiniz. Bunun üçün antenanı şvabraya qoşub, yavaş-yavaş qaldırırsınız yuxarı, sağa-sola fırradırsınız. Aha, hop, güzəl. Televiziya demişkən, evdə uşaqlarınızla televizora baxanda, əlinizin altında pult olmayanda yenə də şvabra sizin köməyinizə gəlir. Yəqin ki, hamınız artıq başa düşdünüz ki, belə vəziyyətdə nə etmək lazımdır? Hə? Yox, şvabranı uzatmırsınız. Sadəcə olaraq şvabra ilə uşağın başından bir dənə qapaz vurursunuz və deyirsiniz ki, köpək uşağı, nə oturmusan, ged o pultu tap. Bununla da siz həm pultu tapırsınız, həm də ailədə öz avtoritetinizi möhkəmləndirirsiniz. 8 mart bayramında qadınlar üçün ən gözəl hədiyə məhz şvabradır. Yox, yox, şvabranı xanımınıza hədiyə etməyə ehtiyac yoxdur. Sadəcə olaraq xanımınız evə gələndə görsə ki, sizin əlinizdə şvabra var və siz evləri təmizləyirsiniz. Bu, onun üçün hər bir hədiyədən üstün olandır. Odur ki, gəlin xanımlarımızı yalnız 8 martda yox, heç olmasa ayda bir-iki dəfə sevindirək. Heç olmasa, bax bu, şvabra ilə. Cabir İmanov xüsusilə gülüş yığması üçün. Baş sponsor Yeni Bakı Yaşayış Kompleksi. Ala qazı da var, kopçasına. Mənzilləri qaz və kubça ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığması davam edir. Əziz dostlar, indi isə keçək söz pəhlivanı rubrikasına və əlbəttə ki, onun əvəz olunmaz aparıcısı Səməndər Rzayevə. Salam qarınım. Salamlayıram səni, Səməndər, və diqqətlə eşidirik səni. Diqqətlə eşidirik deyəndə ki, bugün 8 mart bayramına həsr eləmişəm monologumu. İstəyirəm bu bayramı bizdə Bakıda, Azərbaycanda necə qeyd eləməyindən danışmaq istəyirəm. Aha. Maraqlı olmalıdır. Maraqlı olsun. Əlbəttə ki, ilk növbədə qadınlarımız üçün. Səməndər Zahir. Söylədiyim kimi istəyirəm, bugün 8 mart bayramı haqqında danışın. Bizdə Azərbaycanda bu bayramı necə qeyd edirlər? İlk növbədə niyə görə 8 mart, niyə məhz 8, niyə 9 yox, 25 yox, 31 yox? Mən çox fikirləşdim və bu cavabı məncə çox adam məndən razılaşa. 8. Xanımların fiqurası da belədir.
Ümumiyyətlə, 8 mart günü bizdə Azərbaycanda bir balaca problem kimidir. Bəzi kişilərimiz hələ bir Bermud üç bucağına düşürlər. Yoxa çıxırlar hamısı. Hələləri var, qara giyinib, qara bayram qeyd edirlər həmin günü. Ümumiyyətlə, 8 mart və babasil bizdə Azərbaycanda sinonim sayılır. İldə bir dəfə narahat eləyir. 8 mart günü dövlət yol polislərimiz başqa cür işləyirlər. Deməli, xanım sürücülər maşın, xanım sürürsə maşını, yol polisi saxlayır. Təbrik edir xanımı, deyir, xanım, zəhmət olmaz sənədlər bizim, sənədləri yoxlayır. Sənədlər yerindədirsə, polis işçisi gedir arxaya, öz maşından gül gətirir və təbrik edir. İşdir, əgər xanımın sənədləri yerində deyilsə, onda polis cərimə yazır və axşam evə gedəndə öz xanımına şuba hədiyə eləyir. Oğlanlarımız var bizim şəhərdə, 8 mart günü mən çox əsəbləşdirirlər. Xoşuma gəlmir də bu oğlanlar. Girilə qadın alt paltarı tükanına öz istədiyi qızlar üçün hədiyə seçməyə. Güya bunlar ekstravagant mı oğlanlardır da? Girilər öz utanmaz deyən belə. Bu yox. Bu böyük olacaq ona, bu balaca olacaq. Bu mövzüm üçün götürəm. İki kişisən, git işinlə məşğul ol. Belə zarafat var Bakı şəhərində həmin günü, 8 mart günü. Hamı bayramda oğlanların arasında çox dəbdədir bu zarafat. Oğlan oğlanı görürsə, kişi kişini görürsə, belə, bayram var, o bizdə belə, sənlə baxan. Gör, bura prikoldur var da, indi. Ən çətin 8 mart günü belə bir insanlaradır. Yəqin ki, başa düşərsiniz. Belə insan var ki, öz ailəsində deməli, anasını, bacısını, öz yoldaşını, öz qızını, xalası qızını, xalasını, əmisi qızını, bibisini, nənəsini, qaynanasını hamını 8 mart günü təbrik edir, hədiyə alır. Və bir də gələn ilki 8 marta kimi yazıq bədbaxt gedir, banklarda kredit ödəyir. Hələ olanlar var ki, bizim Bakı şəhərində 8 mart günü istədiyi qızlarına maşın hədiyə edirlər. Maşını sürürsən, belə gəyirsən maşının yoluna, belə maşından sağa baxsan, görsən, böyük bir dənə cip yanıb. Bir damızı belə sürürsən, yanına baxasan ki, kim sürür bu cipi? Görsən ki, bir dənə dodaq oturub belə. Dodaq. Ancaq dodaqdır. Göz, burun, qaş, heç də görsənmir. Ancaq iki dənə belə dodaq görsənir. Məncə, həmin o dodağa da maşın alan oğlan özü qulaqdır. Və sonda, demək istəyirəm, əziz kişilər, gəlin 8 mart bayramı günü ilk növbədə öz analarımızı, bacılarımızı, sevdiyimiz insanları təbrik edir. Sonra isə dodaqları təbrik eləmək olar. Sizin qarşınıza çıxışa edir əsr Azərbaycanlı Səməndər Rızayev, xüsusi olaraq gülüş yığması üçün. Təxminən 30 il bundan əvvəl o, uşaq olarkən ilk dəfə videoya baxanda böyüyəndə kim olduğunu çox yaxşı bilirdi. Qarşılayın, video fəndlər və əlbəttə ki, şərhçimiz Ələkbər Əliyev. Xoş gördük səni, Ələkbər Əliyev. Xoş gördük, Tahir. Eşidirik, diqqətlə. Deməli, ilk növbədə mən təbii ki, bütün qadınları bu 8 mart bayramı münasibəti ilə təbrik edirəm və bugünkü bütün sujetlərimiz şübhəsiz ki, yalnız qadınlara həsr olunub. Təbrik edirik sizi bir daha, əziz qadınlarımız. Qadınların bir xəstəliyi var. Söhbət təmizlikdən gedir. Hətta bu təmizlik eşqi bəzi qadınlara elə güc verir ki, gəl görəsən. Qadınların ən maraqlı xüsusiyyətlərindən biri odur ki, onlar milyon ildir ki, heç dəyişmirlər. Necə var idlər, elə də qalıblar. İnanmırsınız? Gəlin birlikdə baxaq.
Adətən qızlar dırnaqlarını sındıranda hələ hay-haray qaldırırlar ki, gəl görəsən. Amma mən bir qadın tanıyıram ki, o nəinki dırnağı sındırsa, maşında aşsa da nə hay-haray qaldırar, nə heç nə, heç sifəti də dəyişməz. İnanmırsınız? Gəlin birlikdə baxaq. Çoxları deyir ki, qadın üçün maşın sürmək çətindir, çünki maşın çox böyüdür. Heç nə olmaz. Deyirəm, gəlin bir qadına balaca maşın verək, görək o maşını necə sürəcək. Və sonda yenə də bütün qadınları 8 Mart bayramı günü ilə təbrik edirəm və sizdən bir şey xahiş etmək istəyirəm, əziz qadınlar. Nə olursa olsun, həmişə gülün. Çünki bu dünyada sizin gülüşünüzdən gözəl heç bir şey yoxdur. Edirəm süjetlərdə gördüyünüzü evdə təkrar etməyin. Ələkbər Əliyev xüsusən gülüş yıxması üçün. Davam edək. Arenaya gülüş yığmasının baş sponsoru, mənzilləri qaz və kubça ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin nümayəndəsi dəvət olunur. Xoş gəlmisiniz, Fərid. Xoş gördük sizi bir daha. Və səbirsizliklə gözləyirik məlumatınızı, amma yəqin ki, öncə bizim qadınlarımızı təbrik edirik. Bəli, bəli. Bugün sabahları daha doğrusu 8 Mart bayramıdır. Bununla əlaqədar mən bütün qadınlara öz bayramlarını təbrik edirəm. Çox gözəl. İndi isə Yeni Bakı Yaşayış Kompleksi haqqında məlumatı səbirsizliklə gözləyirəm. Təklif edirəm, bugün mənzillər haqqında danışaq. Danışaq. Amma ilk öncədən yenə də mən Yeni Bakı şəhərciyi haqqında sizə məlumat verim. Yəni, bu Yeni Bakı Masazırda yerləşir, Duz Gölünün yaxınlığındadır. Öz unikal mikroklimatına və havasına görə Abşeronda ən gözəl yerdir. Nəinki Abşeronda, Azərbaycanda ən gözəl yerlərdən biridir. Yeni Bakı 2009-cu ildən başlayıb dikilməyə. Və 2009-cu ildən bəri biz artıq 52 binanı tikib təhvil vermişik. O binaların əksəriyyəti qazla təmin olunub, suyu işığı daimidir. Başqa tikintilərdən fərqli olaraq bizim 24 saat içməli su ilə təminatımız var. Biz ayrı Ceyranbatandan ayrı xətt çəkmişik, hansı ki şəhərciyi daimi su ilə təmin edir. Çox gözəl. Şəhərcikdə bizim öz yarım stansiyalarımız var, hansı ki elektrik enerjisini daimi təmin eləyir və qaz. Əsas odur, bəli. Çünki bu dəqiqə əksər tikintilərdə qaz yoxdur. Bizdə qaz verilən mənzillərin sakinləri uca mənzilin çıxarışını ala bilərlər. Çox gözəl. Çıxarış bir daha nəzərdə çatdırmaq istəyirəm ki, el arasında kubça deməkdir, əziz dostlar. İndi isə mənzillər haqqında xahiş edirəm. Hamı sizliklə məhz bu məlumatı gözləyir. Mənzillərin genişliyi, kvadraturası və s. Mənzillər birdən 4 otaqlıya qədərdir. Yəni, mənzillər bizdə plana görə minimum kvadraturaya maksimum rahatlıq yaşamaq üçün nəzərdə tutulub. Yəni, siz mənzilin sahibinin istədiyinə görə
bir otağı 2 otağ, 2 otağı 3 otağ, və 3 otağı 4 otağ etmək şansınız var. Yaxud bütün bunların hamısını alıb, birləşdirib və böyük bir mənzil alına bilər. Ondan başqa mənzilin təhvil verilməsi ən əsas bir amillərdən biridir. Bir məqam. Bəli, biz mənzili bəzi başqa tikintilərdən fərqli olaraq, biz mənzilləri suvaxlı, mənzillərin qapısı pəncərəsi ilə təmin eləyib və tikinti müddətində olan vaxtda mənzilin sahibi dəyişiklik eləmək istəsə mənzildə, biz o dəyişikliklərlə mənzil təhvil verilir həmən müştəriyə. Çox gözəl. Doğrudan da gözəl bir şərait yaradırsınız bizim sakinlərimiz üçün və önəmli bir məqam var ki, müştəri istəsə, həmin mənzili siz təmir də edə bilərsiniz. Bəli, bəli. Bizim bildiyiniz kimi Simfoniya təmir tikinti ticarət mərkəzimiz var. Onlar ilin 4 fəslinin bir qolu kimidir. Bəli. Müştərinin istədiyinə görə orada dizaynerlər, təmir tikinti briqadaları mənzilləri təmin edə bilərlər. Çox o da hər şey, hər bir şərait yaradılıb, rahatlıq üçün. Təşəkkürümüzü bildirək bizim baş sponsorun nümayəndəsinə. Baş sponsor Yeni Bakı Yaşayış Kompleksi. Alan qazı da var, kopçasına. Əziz dostlar, təklif edirəm televizorlarınızın səsini bir daha da artırasınız. Çünki bizim musiqi nömrələrimiz gəlir. Tarixə nəzər salırıq. Musiqi hit paradla birlikdə. Blatımızda bir idi Məktəblərin razborkası olanda Ala sevincimizin sərhədi yox idi Qızların altına knopka qoyanda Ən az gəlirimiz 10 qəpik idi Çu gedəndə zavxozun otağında Şatalların say hesabı yox idi İmlayın şayazıları olanda Hey kızlar mektebə gələndə çuvakla Çuvakı biz evə yola salırdı O vaxtı biz özümüzü hamıdan Ağıllı və panyatqalı sayırdı Məktəb illəri Kitabı Qartanıb qarında yerləşən günləri Son zəngdə çox içib açarı itirən günləri Şeflərin pot gedən günləri Məktəb illəri Dərs vaxtı padvalda sigaret çəkilən günləri Sport salda finkanın aşağı dartılan günləri Ən təmiz arzulu günləri Baş sponsor Yeni Bakı Yaşayış Kompleksi. Alan qazı da var, kopçasına. Əziz dostlar, bugün alimlər müəyyən edib ki, qadınlar kişilərdən qat-qat ağıllıdır. Və kişilər həmişə qadınların məsləhətinə qulaq asmalıdır, onların sözü ilə oturub durmalıdır. Əziz qadınlar, yəqin ki, başa düşdünüz
Verilişimiz axı yumoristik verilişdir. Beləliklə, mənzilləri qaz və kubça ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığması davam edir. Salam, qonşu. Salam, necəsən? Çox sağ ol, yaxşıyam, şükürlər olsun. Yeni Bakıya köçəndən isə lap yaxşıyam. Düzdür, Yeni Bakıda başqa yaşar komplekslərinə fərqli olaraq evlərə qaz da verirlər, kubça da. Elə ona görə yaxşıyam da. Neçə aylıqdır, qonşu? 7 aylıq. Maşallah, maşallah. Bəs səndə neçə aylıqdır? Məndə 1 saatlıqdır. Başa düşmədim. Necə yəni 1 saatlıq? Eşi, restorana ad gününə çağırmışlar. Acgöz kimi o qədər yeyib içdim ki, bax, indi nəfəs ala bilmirəm. Qarnım şişib. Gedirəm aptekə, kristaldan zaddan alım, mədəm həzm eləsin. Yaxşı qonşu, mən getdim. Sağ ol. Sağ ol. İdəm, əla mənzil deyir. İdəm, bu Yeni Bakı lizinkadır ha. Bəs nə bilmişdin, mənzillərdə qaz da var, kubça da veriblər. İdəm, mənzil alanda mütləq Yeni Bakıdan almaq lazımdır. Bəs deyirlər, camalı bütün mənzilləri alır, hə? Alıb-alıb da, Yeni Bakı yeni mənzillər tikir, gedib oradan alaraq. O deyil, program gəlir. Tez, işlə, işlə. Da, ay insan, ay kənd İslam, bu nədir? Naşovka ilə turba kəsən, hə? Bunların hamısı keçən əsrdə qalıb, hə? O da en güçlü vaqın da var, hə? Götür vaqın belə kəs. Düz deyil də, naşovka ilə turba kəsən də, lagunda ilə kəsmək lazımdır. Lagunda, rəks, indi lagunda ilə kəsərəm. Kəs. Dərk tut. Nəsə, ağır kəsir, rəks. Bu da qırmızı pomada. Əla mənzillər deyə. Deyirəm, halal olsun Yeni Bakıya. Pudramı ver oradan. Ola, bu da pudra. Heç anangilin evində qaz var? Yoxdur. Tuşu ver. Zato burada qaz da var, kubçu da var. Ha. Az danış. Saç lakını ver. Saçım dağıldı. Ola, bu da lak. Deyirəm, bəlkə bu, duxudan da burası. Ver. Bala. Bu surqaları da giysən, pis olmaz. Hə, düz deyirsən. Bunlar heç paltarıma düşmür. Hə. Necə görünürəm, əzizim? Çox gözəl görünürsən, əzizim. Soruşma qayıb olmasın. Haram elə. Heç, ne? Zibirli tullayıb gəlirəm. Hə, deyirəm, bəlkə onda qabluqlarında giyinəsən. Aa, düz deyirsən. Cəmaat var axı, ayıbdır. Salam, ay qonşu. Necəsən? Əleyküm, əssalam. Həmişə yaxşı olasan. Deyəsən, bazarlığa çıxılsan. Hə, amma ki, Yeni Bakıya köçəndən sonra bazara yolunu yaddan çıxarmışam. Elə mən də. Gül kimi market açıblar Yeni Bakının altında, uzağa getmək lazım deyil. Deyirəm, Yeni Bakıya halal olsun, sakinləri üçün əməlli başlı şərait yaradım. Hı. Evin altında market, gözəllik salonu, evlərdə qaz, kopça. Yaxşı, mən getdim. Salam, hədiyəli mallarınız var? Əlbəttə var, xanım, bugün bizdən toyuq alan, iç alatın üstündə hədiyə alır. Aha, əla, sonra nə var? Gərək ağa alana. Əridilmiş yax hədiyə. Əla, verin. 2 kilogram da motal pendiri verin mənə. Buyurun, xanım. Aa, bəs bunun üstündə hədiyəsiz adı yoxdur ki? Əlbəttə ki, var. Motal pendir alana əleyhi qaz. Hədiyə. Əziz dostlar, yavaş-yavaş sona çatırıq. Və sonda həmişə olduğu kimi söz güləşdirən rubrikası və onun əvəz olunmaz aparıcısı Elməddin Cəfərov. Salam,
Hoş geldiniz seni, Elmettin Cəfərov. Necə sənin insan? Bir həftədir burada yoxam. Nə dəyişiklik var? Köhnə hamam, köhnə tas. Həqiqətən, elə mən o auranı hiss elədim. Bugün mən ümumiyyətlə xanımlarımızı təbrik eləyirəm. Sən də təbriklərə qoşulursan. Bəli, mən də qoşuram bu təbriklərə və eksklusiv bir qonaq dəvət eləyirəm. Bir dəqiqə, qonağı onu elan eləyərsən. Heç bir arzun yoxdur xanımlarımıza. Nə arzu edərdin? Təbrik eləyirəm, arzu eləyirəm. Nə arzu edirsən? Arzun özün deyil. Can sağlığı, uzun ömür, gözəl hədiyələr alsınlar kişilərdən və səbirli olsunlar, çürütməsinlər, qocaltmasınlar və s. və ilaxır arzularım var. Arzulayıram. Və eksklusiv bir qonaq dəvət eləyirəm, desəm yalan olar. Elə gələndə kimi gətirim, kimi gətirim, bir qardaş var. Gözəl müğənnidir, dostumdur, onu dəvət elədim. Aha, kimdir? Yaxşı deyim, tanıyırsınız da təbii ki. Vasif Məhərrəmli. Baxaq, Vasif Məhərrəmliyə. Vasif, xoş gəlmişsən, verilişmişsən. Təşəkkür edirəm. Düzün desəm, verilişmişsən, ən gözəl vaxtlarına istəyirdim sənə dəvət edin və ən gözəl vaxta bugün 8 mart Beynəlxalq Qadınlar Bayramı. Yəni, bu ərəfəyə gəlib düşdü sənə dəvətin. Bir də o baxır kimi üçün ən gözəl vaxtı da var. Sənə üçün ən gözəl vaxtı ola bilə bizim üçün yox. Təbrikini çatdır, maliyyə deyək ki, pulsuz yalandan təbrikdir. Hədiyəsiz gedə bilərsiniz, deyək ki, fürsətdən istifadə edib bütün Azərbaycan xanımlarını. Adətən belə deyirlər, bütün dünya qadınları, neyimiz alacaq, bizim dünya, Azərbaycan qadınları təbrik edirəm. Azərbaycan qadınları bizə bəsdir. Baxmışsam verişmişsən? Çox. Xoşuna gəlirmi? Yəni, niyə baxır onda deyib, toy yoxdur, zad yoxdur. Hələ sonra baxmışsınız deyir. Vasif ilə bağlı bir şey deyib. Vasif bunu Elməttin dedi, mən demədim. Tam sən mi danışdın, Tahir qardaşım, bax, duruma bax. Harbilsən ki, toyu yoxdur. Mən durumu deyil, onu deyirəm. Vasif bu toydan çıxıb o toyu. Hara gedirdim, əvvəllər mən toyu gedirdim. Vasifə toylarda gördüm. Özü də açıq derim, bahalı toylarda. Ay qardaş, mən Vasifi yığıram bu verilişə dəvət eləməyə. Vasif deyirəm, 100% cavab verməyəcək. Bir dənə elə toydadır. Vasifi yığmışam, haradasan? Toydasan? Ay, hətta şəhərdə başlamırlar. Sonra verilişin çəkilişin vaxtını dəqiqləşdirir. Vasif, çəkilişin vaxtı filan yerdə toyda olarsan, nə gəzir şəhərdə həminki yerdə fırlanırlar. Yox, bu aylar, bax, gəl boyumuz alalım ki, keçən yanvar ayı, fevral ayı. Bir sənə haradasa fevralda zəyləşmişik, hə? Yəni, toyların olmayan, az olan, yenə də mən onların içində ən əjdahasıyam ki, bir 3-4 dənə toyumuz oldu. Yəni, bu imtiyazlarımızı... Əjdahasan ki, 240 minlik maşın alıbdı, Allaha qurban olun. Bəli, bəli, alıbdı. Onu haradan bilirsin? Bəli, niyə bilməməliyəm, ay qardaşım? O gün üstümə sürürdü maşını. Niyə də almasın, sağ olun. Üstümə sürürdü. Mənim maşınım 30-40 minik maşını üstümə sürürdü. Nədir, Bentley-dir, Rolls-Royce-dir, nədir? Axırıncı full Range Rover. Ən axırıncı. 240 minədir o. Bəli, flullarından alıb da qadana. Bax, bax, baxırsan, biz onun qədri bilmirik. Varlığa nə darırıq? Sonra deyə toyum yoxdur, imkanım yoxdur. Məni gözə gətirəcəksiniz burada. Qılıncının dalı da kəsir, qabağı da kəsir, əl tutan yeri də kəsir Vasif. Deyirlər, xeyir işlərə sürəsən də. Vasif toya... Toyu xeyir işə gedir, də həmçin. Amma bir dəhşətli bir sinir üstləşmək istəyirəm. Çox dəhşətli bir sinir üstləşmək istəyirəm. Bunu tamaşaçılarımız 100% bilmirlər. Biz Tahir İmanovla, Cabir İmanovla 10 ildən artıqdır ki, biz qonşuyuq. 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 Artıq mən burada köçdüm. Sonra Tahir getdi, 1 milyona ev aldı, Allah qurbanım. Nəyəsə, yəni. Hə, 1 milyon? Bəli. Qadam, 4 dənə sən maşınını satsan, o evi alamırsan. Nəyəsə? Sən maşını bizim spesin həyatında mı saxlamısan? İndi. Çıxanda bir üstünə mismarla onu müştürüklüyəm. Yüngür, yüngür olar. Sən niyə bir əziyan əvvəlik göstərmək istəyirsən, mən başa çıxmışsın. Bu şəxsi qərəzliyi qardan. Yox, yox, içim, adi, ürəyimin bapı təmizliyindən gələn istəyirəm. Vasif, bilirəm ki, vurağansan.
Yəni aparıcı, müxbir, qonaq və yaxud kimsə. Yox, yox, belə. Aparıcı, jurnalist. Jurnalist sual verəndə sənə xoşda gəlməndə o sual cavabı əllə verirsən. Elə belə məlumat üçün deyim, rubrikanın aparıcısı mənəm. 8 il Aikido ilə məşğul olmuşam. Və mənim qonağım mənim xoşuma gəlməyən cavabı verəndə mən pis vururam. Raşotunu götürdün qadana. Götürmüşəm. Başlayırıq elə. Amma əlin qaxda çiləyəcəm səni. Belə bir bozu bilərsən. Yəni fikirləşmə mən o birisi jurnal aparıcısı zat. Gəl belə eləyək də. Gəl onda. Ha. Bu özə bir söz deyim. Verilişinizdən də xoşum gəlir pencəklərinizdən də. Ha. Gəl belə elə. Bu pencək Tayrimanova biz təzədən xərcə salmayaq. Bir bunu çıxart. Mən də bu pencəyimi çıxardım. Kələndi mi pencəyə? Çıxardıram ya. Bu branşilet deyil mi? Pencə branşilet. Hər dəfə təzə məlumat eşidirəm mi səndən? 8 ildir deyir Aikido ilə məşğulam. Bəli, qardaşım. Harda, necə, kimin yanında, müəllimin kimi olub? Bir bomcu var. bunun Aikido üzrə bilirsiniz da, dünya çempionu. Yaxşı, yaxşı, bir şey yapmış. Aikido'dan söhbət saldı. Sən mənə də görəm bu Hollywood ulduzlarından hansı özə ən öndə gedən, ən bərk gedənlərlə hansı Aikido ilə məşğul olur? Bu dəqiqə deyirəm. Adı yadından çıxır. Saçı uzun belə zəhləm gedir görəndə də. Steven Stigl. Stigl. Steven. Saçı Steven. Sənin sağlığı o da Elmədin Cəfərov belə ürəkləndə bilə. Elə çünki. Sən nə çıxır? Amma tapdı. Bir müsahibəmdə oxudum ki, gəlin qaynananın yanında həmişə səhvdir. Ha, düz deyir. Belə bir şeydir. O, yəni yaşa görə də, ümumiyyətlə o ki, adətən niyə görə, filana görə. Yox, xoşuma gəlir. O hesabla, bəy də qayıntan yanında səhvdir. Xoşun gəlir qayıntan sadəsə, aşıbqa, bura ya görüm. Belə bir münasibət, xoşuna gəlir. Yox. Ben niyə onun əksi sənə xoşuna gəlir? Yox, gəlin, mən qaynatanın evində deyiləm ki, gəlin qaynanın yanında da evindədir. Hə, İndi mən sən maşını qaymışsam, nə eləyir? Gözün çıxdım açalarsan məni, yalla. Mən okudum müsahibələrində ki, kasıb toyuna kimsəsiz toyuna, ona da deyim, mərdliyi də var adamın, zarvat-zarvat danışırıq. Kimsəsiz bir adam yaxınlaşıb toyuna ki, bəs mənim uşağım əhd edir ki, o toyda sən oxuyasam, mənim imkanım yoxdur. Elə bir şey olubdur. Olub, bir... Yə, tam rahatçılıqla, vicdan rahatçılığına getmirsəm o toya. Ha, getdim, bax, qoy, gözü gözümə baxırdı hal-hazırda. Dedi ki, mənim bir qızım var. Yəni o da onda indi maşallah bir oğlumuz da var. Böylərdən üzr istəyirəm. Hə, dedi ki, bilirəm sənin də bir qızın var. Özü mənə belə dedi. Dedi ki, mənim qızım mənə dedi ki, papa, mən kasıb adamdılar. Halal olsun sənə. Dedi, papa, mən nə cehiz istəyirəm, nə var istəyirəm, nə dövlət. Harada da toy eləyirsən, elə, yenə də ona da etiraz eləmirəm. Amma mən istəyirəm, mənim toyumu vasitə mənəmli olsun. Bizim və sən də tam səmimiyyətlə getirin, eşq olsun sənə. Dedi, oğlum, mən bilirəm. Sən o getdiyin o qiymətə bizim gücümüz çatmır. Zatən bəlli idi və mən getdim. Amma yadıma Havil Əliyevlə bağlı bir maraqlı bir lətifə fason bir şey düşdüm. Eferitsə danış. Eferitdir. Getdiniz siz o toya. Getdim. Hə, axıra qədər apardım. Demək olar ki... Qoy elə bunu deyim, ondan sonra başlayalım. Yox, demək olar ki, oradan mənə heç nə çatmadı. Musiqiçilərimin hətta musiqi qiymətləri də aşağı edir. Amma tam səmmidinin, elə bir şey olsa gedərsizmi yenə? Bax, elə bir kasıb gələ ki, mənim evladımın ən böyük arzusudur getmək. Tam səmmi. İndi burada biri saxlayıb çıxanacaq. Ya biri yox. Aprelin birindən 30-da kimi zarifsən. Birindədir. Yox. Niyə eləmirəm? Yox, eləmirəm. Eləyəsən də. Anda aprelin birindən 30-da kimi 30-dan toy danışmışam sana. Gəlincə basar toyunu aparacaq. Apar, yaxşı olar. Varsa yox, 30 gün də yox. Mən də yeməliyəm axı. Mən də insana baxım. Mən də çörə yeməliyəm. Bir etra verə benzin tökməliyəm mən də. Ezo zoru bir benzin töküm. Bunu yağını dəyişdirmək. Amma bununla bağlı bir lətifə danışım. Habil Əliyevin o vaxtı böyük sənətkarımızın evinə gəlirlər toy danışmağa. Zəng edirlər, evə gəlirlər. Gəlir, qabona da çay qoyurlar. Yoldaşı çox belə gözəl, yüksək səviyyədə Azərbaycan sayağı qonaqpərvərlik. Deyir, getdiyiniz qiymətdir, hə, bizim toyumuz hardadır. Mən deyəsən, hansı rayonda olur, ya Səbirabadda, Yemişlidə. Deyir, məsələn, Səbirabad rayonundadır. Hə, qiymət 5000 o vaxt üçün rus pulundan. Oy, arvad, kişi, nə bilim, oğul, 4-5 nəfərdilər. Arvad oradan dəsmal çəkir, ağlayır. Kişi buradan, bizim arzumuz olub ki, bizim toyumuzu Habil Əliyev eləsin, nə bilim, nə filan, bizim 1000 manat pulumuz var. Ha,
Fəran, 1000 manat, mən 5000, yaxşı, mən də sənə hörmət edim 500 manat. O, bir az o tərəf, bu tərəf, deyir, yaxşı bir 500-də keçdi. Yox, yox, ha bilmələm, ağlaşırlar, nə bilim, nə, falan, dayı, dilənib, döşürüb bir 500 manat da taparıq sizə. Hə, bu burdan saldıqca, bu nədir, burdan yavaşca azmaz qaldırırlar. Nəysə, ortaq məxrəc, hə, yenə vaxt belə, indi bilmirəm, o vaxt kredit var idi, yox idi banklardan. Gedib, lap dilənərik, döşürərik, sələm alarıq faizlə, sizə kimin pul verərik? Bundan artıqa bizim heç yürək gücümüz çatmaz, inanız. Amma bizim arzumuz olub ki, toyumuzu Habil Əliyev idarə eləsin. Yaxşı, hə, bu da razılaşmır. Şərqə xal oradan gəlir yoldaşı ki, ay Habil, insansan da, biri bir kasıb olar, biri varlı olar. Görürsən, ağlaşırlar burada. Habil allanmazdı, Şərqə xala da keçib. Hə, boşum razılaşıb. Deyib, yaxşı da, yaxşı da, nəsə, saqqızını boşum Şərqə xala uğrayıb. Gedib, hə, o vaxtda mobil yox, telefon yox, da, belə. Deyib ki, danışmışıq, saat 10-da filan vaxtı. Sabirabad rayonunun girəcəyində, məsələn, gözləyirsiniz bizi. Yaxşı, gəldilər maşınlarla, hə, dalqabaq gedirlər toy evinə. Amma toy evinə çatanda görüb bir dənə bir imarət var. Da bilinir axı 100 metrədən üstündə qırmızı lentzal bağlayırlar. Bir dənə imarət, bir dənə müsibət. Deyir, hə, barmağını işləyir, mən allanıblar, allanmışam. İndi mənə kimisi olsa deyərdim, hə, əb tör sizin üçün, pulunuz var, mənim pulumu vermirsiniz falan, hə. Belə şey, niyə belə, gəlmiş, mən allatırsınız. Eliyyət, sən tanıyıram, sən eliyyətlən, hə. Mənim ki, lab, sən kimisi kim oldu? Habil müəllim özünə məxsus taktikayla gəlir, maşını saxlayır, görür qonşuda bir dənə balaca bir daxma kümə var. Kasıb evdir, lab kasıbdır. Üzünü tutur, heç kimi qulaq asmır, üzünü tutur, düz gedir ora. Gedir ora çatanda, dönür, buradan da qışqırırlar. Ha bilmən, mən bir qulaq asmır. Çatır belə evin yanına, dönür, muskantlara belə edir. Ay, qaqaş, gəlin də. Oradan ev yaşı belə edir. Ha bilməli, toy evi oradır öyle. Ha, buradır, toy. Belə baxır, ora bana vurur. Deyir, qaqaş, qurban olum sizə. Valla, mənlə buranı danışmışdınız. Ümumiyyətlə, Habil müəllimin o əhvalatları, onun o yumoru hamının, belə deyək də, dilindədir və çox adam Habil müəllim yumorunu başqa cürə qiymətləndirir. Ha, ha, ha. Salamlarımızı çatdırır Habil müəllimə burada. İbrahim Tatlıses'in mahnılarını tez-tez oxuyursan da, mən. Qorxmursan o güllədən bir də sənin başına dəyək. İran olsun. Allah uzaq eləsin. Allah uzaq eləsin. Oradan eşitimə görə Türkiyədə də sən o mahnını oxumursan və orada olan hətta müğənnilər deyibdir ki, biz belə oxuya bilmirik bunun mahnını. Söküb dağıdırdıq, mahnını neynəmsən ki? Yox, İbrahimin Allah şəfasını versin. İbrahim bəylə bir səhnədə də paylaşmışıq. Bir yerdə, yəni səhnədə, belə duet şəkilində orada oxumuşuq. Bir kasıb bir getmişsən orada rastlıq. Yüngül, yüngül. Qaldı ki, gülləyə hər hənin bir tüklə demiş bir qədəri var da, kardeşim. Həniş, Allah uzaq eləsin. Biliyor musun, bak, yəni, benim bir, yəni, İbrahim şanslı olmadı, biliyor musun abi? O kurşun ona deymiyə də bilərdi. Hə, evet, sən şanslısın. Yəni, amma sana deyim ki, əli silahlı çox adam sənə axtar, kardeşim, onu da biləsin, sonra rahat olmadı. Bir sual verim, şehirləri dinləyirsən, şehirə qarşı meylin. Maravilla. Mən son vaxtlar şeirə qarşı məni yönləndirən, yəni poeziyanı sevdirən mənə, açığı deyim sizə, yəni Elza Seyçan. Mən deyim, mən gördüm sizin Allah, o, öldüm ben. Bilmirəm, mimika deyim mi ona, mumiya deyim mi ona, mən bilmirəm ona nə demək olar, amma mən onu gördüm YouTube'da. Amma yani, inan ki, öldüm mən gülmək. Mən heç nə demirəm, mən susuram. Münasibətlər sizə dağıdır. Valla, bax, tam sən mi deyirəm? Bax, Tahir müəllim, tam sən mi deyirəm? Məllim, siz xayiş edin. Tahir qardaşım. Direkt deyirəm, Tahir direktim, verişim projektin rəhbəri. Tam səmimi. Bax, əhval ruhiyyəm olmayanda, yəni və ya zəif olanda, istəyirəm keyfim açılsın, mənim telefonumda, subit eləyə bilərəm, mənim telefonumda bir neçə dənə Elza Seyhcanın şeiri var. Qoyuram onu, qardaşım. Qulaq asıram, yox, qulaq asıram, nasirənim qalxır da. Çox gözəl. Mən bu barədə heç nə demək istəmirəm. İndi sən şeir haqda nə demək istəyirdin? Yox, bir dəqiqə, mən bir şey desəm, bir də xanımla, həmin o xanımla məhkəmədə görüşəcək, istəmirəm. Bilirəm, bilirəm, bilirəm.
Bir dənə də sual verim. Olmur, bir məhkəmə zərafat eləyirəm. Olacaq da, yəni imanc olacaq. Niyə ki olmur? Sən o bir kəlmə desən, olacaq. Bir dənə sual verim. Bax, buna bənzər suallar çox adamın verirəm. Show business bir bazardır. Show business zaten bunun özü bir bazardır. Bu bazarda sən Bakılı qızdan əməlli başlı toçqa açdın bir ara. Vizit kartıdır da. Vizit kartı. O bazarda belə ürəklə... Toçqa yox, çığır açdın. Çığır açdın. Və sonra bazarda bahalı toylara, bahalı toylara getdin o bazarda. Yox, toçqa sən nə mənada deyirsən? Obyekt mənasında. Obyekt mənasında, putqa mənasında. Adam da adam, adama deyir ki, mən 4 dənə supermarketim var, bir dənə atelim var. Bizdə elə şey olmuyor. Deyirəm ki, mənim də bir 2-3 dənə obyektim var. Var, Vasif. Ha, var, tabii. Ha, deyir, haradadır? Deyirəm, biri, deyilə, 2 dən yan-yanadır. Deyir, harada? Deyirəm, bax, bu Azneftdən gəlirsən, bax, belə, döndün, ay, sağ ol. Bir yuxarı bax, səhvdə qalsın, hə, yox. Mən görəcəksən orada, mən dayanmışam, buradadır, bax, bax. Bütün obyektlər, bütün obyektlər buradadır. Bu, dəhşi o, biz bu bazarda... Bakılı qızla deyək ki, cığır açdın, sonra bahalı toyları getdin bu bazarda, sonra bu bazarda belə rahatsan, yavaş yavaş bazar adamına dönüb sən gəl. Mikrofonla cəmət olur. Mən toyları, tədbirləri getmirəm bir 5-6 ildə, amma xüsusi təşriflə bir tədbirə getmişdim. Və orada türk müğənləri, Kibariye, Avrovision iştirakçıları falan bilməm, biraz məsələn bir tədvir. Deyidəm, xaricilər idi. Azərbaycanla Vasif idi. Və çox qəribə idi ki, əslində məclisin əsas aparıcısı, yəni iştirakçısı Vasif idi. Yəni, gedirsən bahalı toya, bahalı toyda var. Pulsuz toyda da yenə də bir dəfə olubdur, onda 1 milyon dəfə deyirsən televizyonda. Elə bir etiş, elə bir adam. Bir də ora gəlim sənə. Çox adamlar səninlə borç zad istəyir. Eşdiyimə görə elə sənə Facebookda zadda yazan Vasif ən xoşma gələn biri 20 min istəyir. Salam Vasif mənim, sizdən bir şey istəyə bilərəm, həmə bir 20 min. Mən son vaxtlar, Cabir, valla bax, dostluq göndərirlər də, bu deyə qədər baxmaq olar, orada o qədərdir dostluq, baxıram, seçirəm də, o da müəyyən işlər var. 20 min necə işin, mən boşa düşürəm. Deyirəm də, deyirəm, bax, Allah qıtaq. Orada müəyyən işlər var. Biri mənə dedi ki, salam. Yox, bir 10 dəfə salam yönərlə. Salam, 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 salam. Salamımı, nə olar, yoxşum, qəbul eləsinlərsə, mən deyirəm, əleyküm salam. Dostluğumu qəbul eləyərsiniz? Elədim. Elədim. Patricia. Elədim. Yox. Bu təzəli-təzə söhbətdir. Ha, bəs siz mənə 6 min verə bilərsiniz, mənim cehiz almalıyam. Ərə gedirəm cehizimi. Dostluqdan sonra növbəti... O da ağa, ha. Dedim ki, abacı, bu cehizin yoxdur, bacı getmə də hərədə. Vasif banç. Səni vadar eləyəm var, ha. Biri də yenə eyni tərzdə, yenə dostluğumu qəbul elədim. Dedi ki, siz mənə 3 min mənim ailəmə verə bilərsinizmi? Ki, mənim, nədir, bu institut xərcdə illiyimi ödəsin. Hə, mən orada əsəbləşdim artıq. Dedim ki, mən başım çıxmır, yazdım ona da belə ki, yəni bu Facebook nədir axı, bu dostluqdur, yoxsa bura, məni nəzə hesab edirsiniz? Nəsə, bir az əsəbi sözlər yazdım, orada nə yazsa yaxşıdır? Çığırma, çığırma, yox, bağırma yenə, gedib toylarda çığırırsınız. Mən Vasif üçün bir o reklamlar bitirir sloganla, belə bir sloganla fikirləşmişəm. Vasif Bank, dostluq 80 mindən başlayır. Könül sanmasın asıdır, adam kərəm olub yanasıdır. Könül sanmasın asıdır, kərəm olub yanasıdır. O körpəmin anasıdır. O körpəmin anasıdır, öz körpəmin anasıdır. Vurulmuşam qoşağına, qoşağına. O körpəmin anasıdır, öz körpəmin anasıdır. Vurulmuşam qoşağına, qoşağına. Keşkimin uğradığına
kimin nevrağına, nevrağına. Ben andıştım ildenine, könül verdim ildenine. Bir keş kimin nevrağına, nevrağına. Hey, hey! Unutmayın, her şənbə akşamı siz mənzilləri qaz və kupçə ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığmasına baxırsınız. Bu ölkədə bu yığmanın rəqibi yoxdur.